Azərbaycana qarşı misli görülməmiş tələ mesaj Türkiyədən gəldi. BMT Təhlükəsizlik Şurasının hansısa qərar yalnız Laçın yolu ilə bağlı qəbul edilə bilər ki, bunun da heç bir hüquqi əsası olmayacaq. Laçın yolu Azərbaycanın suveren ərazisidir, yəni Azərbaycan öz ərazisi ilə bağlı istənilən qərarı verə bilər. Bu, beynəlxalq hüquqda da belədir. Ayrıca, hansısa anti-Azərbaycan qərarın qəbulu BMT-nin nüfuzunu sarsa da bilər. Teleqraf.com açıqlamasında Natiq Miri belə deyib. Onun sözlərinə görə, son qlobal gəlişmələr fonunda BMT kimi bir mötəbər təşkilatın artıq heç bir işe yaramadığı gerçəyi üzə çıxdı. Deyək ki, belə bir qərar qəbul olundu. Bunun icra mexanizmi də olmalıdır. Fələstin-İsrail münaqişəsi ilə bağlı son 60 ildə onlarla qətnamə qəbul olunub. İcra olunubmu? Pakistanla Hindistan arasında Cəmmu və Kəşmir ilə bağlı konkret qətnamələr var. Bu qətnamələri Hindistan bir mənalı şəkildə pozub. BMT Təhlükəsizlik Şurası və Baş Assambleyası vaxtı ilə Azərbaycanla bağlı ümumilikdə 6 qətnamə qəbul etmişdi. Bu qətnamələr Azərbaycanın özü təkbaşına həyata keçirdi. Azərbaycanı dəstəkləyən qardaş Türkiyə artıq bəyan edib ki, gerçəklər nəzərə alınmalıdır. Bu, o deməkdir ki, heç bir hüquqi əsası olmayan konkret korporativ və xristiyan həmrəyliyi maraqlarını güdən anti-Azərbaycan qətnaməsi qəbul olunmayacaq. Olsa belə, buna adekvat reaksiyalar veriləcək. Bu, təpkilərin içində Azərbaycan ordusunun Qarabağda anti-terror əməliyyatlarının keçirilməsi kimi qərarları da ola bilər. Türkiyə bəyan edib ki, 2020-ci ildə olduğu kimi yenə də Azərbaycanın yanında olacaq. BMT nə edəcək? Yeni bir müharibə başladacaq. Sülhə töhfə verə bilməyən BMT belə bir qərar çıxararsa, bu sülhün qarşısını almaq, yeni müharibənin önünü açmaq demək olacaq. 44 günlük müharibədən sonra qalan işlər tamamlanmalıydı. Yalnız 2 il sonra Laçında buraxılış keçid məntəqəmizi qura bildi. Bu, beynəlxalq hüquqa görə bizim təbii haqqımızdır. Məsələlərin yubanmasında Ermənistan və havadarları məsuliyyət daşıyır. Biz gözləməməliyik, həmişə gündəmi biz yaratmalıyıq. Biz qalib ölkəyi, Azərbaycan vaxt itirmədən Qarabağla əlaqəli qalan məsələləri həll etməlidir. Ya dinç, ya da qeyri yolla. Əsas hədəf Azərbaycanın bütövləşməsi olmalıdır. Bütün ərazilərdə suveren hüquqlarımız bərpa edilməlidir. Natiq Miri vurğulayıb ki, Ermənistan kimi 4 dövlətə cavab verə biləcək qədər silahımız, gücümüz var. Hansısa danışıqlara, güzəşlərə ehtiyac yoxdur. Məsələ hansı yolla həll edilə bilərsə, o addımlar da atılmalıdır. İndi Azərbaycan üzərində yeganə təzyiq mexanizmi Qarabağ məsələsidir. Bu da həll olunmalıdır. Digər məsələlər avtomatik olaraq çözüləcək, yəni BMT-nin çıxaracağı qərarları gözləməli deyilik. Biz gündə hadisələr yaratmaqla prosesi idarə etməli, bütün dünyanı da bunları qəbul etməyə məcbur etməli. Nə qədər gec deyil, Azərbaycan hərbi siyasi cəhətdən hərəkətə keçməlidir. Gələcəkdə mümkün təxribatların qarşısını bərbaşdan almaq üçün Müdafiə Nazirliyi təcili qaydada Qarabağdakı ermənilərə müraciət etməlidir. Ermənilər bütün texnikaları, hava müdafiə və artilleriya sistemlərini mülki obyektlərdə yerləşdiriblər. Demək, Azərbaycana qarşı ciddi təxribat hazırlanır. Müdafiə Nazirliyi bəyanat verməlidir ki, mülki erməni əhalisi ayıq olun. Bu cür texnikaların evlərinin yaxınlığında yerləşdirilməsinə imkan verməsin. Əks təqdirdə hərbi hədəfə çevrilə bilərsiniz. Hansı erməni ölmək istəyər? Belə bir ajiotajı Qarabağ ermənilərinin içində yaratmalıydık, yaratmalıyıq. Ermənistan subyekt deyil, müstəqil qərar verə biləcək ölkə deyil. Ermənistan kənardan idarə olunur. Belə bir ölkə ilə necə sülh bağlamaq olar? 10 noyabr sənədinə imza atan Paşinyan bugün həmin anlaşmanın bəndlərini yerinə yetirmir. Demək, Azərbaycan bundan dərs almalıdır. Bundan sonraki addımları özümüz müəyyənləşdirməliyik. Qardaş Türkiyənin Xarici İşlər Nazirliyinin verdiyi bəyanatı da təxminən bu yöndə verilmiş mesaj kimi dəyərləndirmək lazımdır.